Rusiyanın hava yolları şirkətlərindən biri iyulun 6-sından etibarən Bakı-Rostov birbaşa hava reysini işə salacaq. Bu barədə şirkətin rəsmi saytında məlumat verilir. Aviadaşımalar Sukhoi Superjet 100 sərnişin təyyarələri ilə şənbə günləri gerçəkləşdiriləcək. Bakı istiqaməti bizim üçün artıq ənənəvi xarakter daşıyır. Ona böyük tələbat olduğunu görürük. Biz hazırda Çelyabinsk və Orenburqdan Azərbaycan paytaxtına reyslər gerçəkləşdiririk. İyunun 18-də isə Bakı-Yekaterinburq reysi açılacaq, deyə şirkətin baş direktoru bildirib.